Müxtəlif səmtlərdə fərqli yaşayış tərzlərinə uyğun davamiyyətlər bir ilhamdır. Yaşanılan pis və ya yaxşı gedişatlar bir dərsdir. Bu dərs kitablarının qalınlığı bilinməz. Bu kitabın adı isə bizə məlumdur. Tali. Yəni ilham üçün kimisə bacaracaqsan deməyinə və ya kiməsə bacaracam deməyə ehtiyac yoxdur. Güzgüdəki şəxsə desən bəsdir. İnsanların fikir ayrılıqları ilə bir-birinin həyatı gedişatlarından çıxardığı nəticə eynidir. Hər zaman kimsə öyrənib, kimsə öyrədib. Filmləri kimisə aktor olmaq üçün, povest və ya romanları kimlərinsə yazıcı olmaq üçün yaratmırlar. Demək olar ki, hər kəs bunu bilir. Lakin xatırlatma lazımdır. Təkrar bilin arasıdır. Hər kəs birinci olmaq istəyir, ən yaxşı olmaq istəyir. Amma bir həqiqət var. Ən yaxşı yoxdur. Hər zaman kimsə kimisə üstələyəcək. Kimsə daha gözəl, daha güclü olacaq. Ancaq heç kim ən yaxşı olmayacaq. Texnologiyalar bilirsən bizə nə izah edir? Hər kəsin bir rol olduğunu. Ən xırda bir misal çəkinmişsizlər üçün. Bir motivator söhbət edir və belə bir söz işlədir. Güclü ol. Bu sözdən hər kəsin özünə məxsus çıxaracağı bir məna var. Kimis üçün bu daha çox məşq etmək, kimis üçün daha yaxşı oxumaqdır. Və başqa cür. Hər kəs fərqində olmadan öz peşə və sənəti ilə başqalarının başını qatır. Buna nümunə imtihana hazırlaşan abituriyentin serial izləməsidir. Burada filmdəki aktyorlar, senarist, rejissor abituriyentin başını qatır və əlin sonunda abituriyent necə olsa özünü danlayır. Öz məqsədlərinin böyüyü yiyəsi ol. Önümüzdə nə maniyə var və ya kimsə, özümüz, seçimsizliyimiz və məntiqsizliyimiz. Bu yolda az da olsa egoist olsaq qazanarıq. Özümüzü saf görsədib, xəyallarımıza isə egoist kəsinə inansaq. Dünyanın ən gözəl rəsminə lap yaxından baxsan, heç nə hiss etməyəcəksən. Lakin biraz uzaqlaşsan, bütün gözəllikləri görəcəksən. Sizcə uğurun sirri nədir? Buna yüzlərlə cavab vermirlər. Hər kəs buna başqa bir cavab verəcək. Sevməkdir, xeyr. Düzdür, sevmək dünəlmidir. Yeməyi yemək üçün onu sevməyin vacibdir. Çünki sevəndə dadlı pişir. Amma sevməkdən əvvəl daha vacib bir şey var. Etibarı əgər bir ağacın kökləri kimi düşünsək, onda bu ağacın budaqları enerji, budaqların aşağı hissəsi, yəni gövdənin ən üst hissəsi diqqət, gövdənin orta hissəsi güvən və gövdənin özü isə məsuliyyətdir. Meyvənin bar verən vaxtı olacaq, bar verməyən vaxtı olacaq. Amma əsas sən məsuliyyət itirmə. Güvənini itirmə, diqqətini itirmə. Onsuz da enerji bunlardan doğacaq. Amma əgər məsuliyyət itirsən, artıq köklər yayılmayacaq. Vacib deyil ağac bar versin, bar verməsin. Yəni vacib deyil ki, həmişə istədiyin meyvəni əldə edəsən. Vacib olan bu ağacın daima qulluqda olmasıdır. Daima məsuliyyətli, güvənli, diqqətli, enerjili olmağındır. Bu zaman etibar kökləri yayılacaq və onun kiçik ağacları və o ağaclar daha sonra yenə böyüyəcək. Etibar köklərini nə qədər uzağa yaysan, o qədər də daha çox istədiyinə nail olacaqsan.